Mincətsər Şəhər Uşaq Gənclər İdman Məktəbinin yetirməsi olan Royal Acgözəlovun 14 yaşı var. Yenitmə Güləkciz 8 ildir bu sahə ilə məşğul olur və təhsil planının öhdəsindən asanlıqla gəlməyə bacarır. Həftənin 3 günü təlim məş toplantısında iştirak edən Royal son olaraq Paytaq Başçıda Katedral arasında başdan Azərbaycan çempionatında iştirak edib. O yalnız yarımfinalda uduzaraq möhtəbər turniri 3-cü pillədə başa vurdu. Royalın ən böyük arzusu gələcəkdə Azərbaycan millisinin tərkibində Dünya və Avropa çempionatlarında uğurla çıxış etməklə bayrağımızı yüksəklərə qaldırmaqdır. Mən 8 ildir məşq edirəm. İnşallah gələcəkdə Avropa Dünya çempionu olmaq istəyirəm. Çaşdığımız gələ məşq edirik, gücdür ki, gələcəkdə inşallah yaxşı medal qazana, Mingətel şəhərimizə yaxşı medal gətirək. Var gücümünlə yarışlara hazırlaşıram. İnşallah da gələcəkdə udaram. Royalun şəxsi mərcisi Anar Bayramov tələbəsinin gələcəkdə Azərbaycanın sərbəst güreş üzrə milli komandasının əsas simalarından biri olacağını inandır. Gələcək gözləntilərimiz inşallah gənclərin azərbaycan birincilində, Avropasında, dünyasında medal gözlədiyimiz bir idmançıdır. Bu məşqlər yaxşı gedir. Yığıma komanda da, da məşq eləyir, burada da məşq eləyir, öz yerimizdə də məşq eləyir. Hər şey yaxşıdır, hər cür şərait yaradılıbdır. Məşqlər də çox yaxşı gedir. Royal Ağ gözalı bu ayın 17-sində Qalx rayonunda təşkil olunacaq yeniyetmələrin zona yarışında mübarizə aparacaq. Təşkil olunacaq birincilikdə məhzinin şagirdinə ümidləri böyükdür. Bəhruz Musayev Mingəçəvər